Pandemiyanın dünya idmanına təsiri davam edir və böyük turnirlərin baş tutmaması bir yana idmançılar adi məşqlərini belə davam etdirə bilmirlər və xüsusilə gələcək nəslin davamçısı hesab edilən uşaqların gündəlik məşqlərdən uzaq qalması mütəxəssislərdə narahatlıq yaradır. Uşaqların fəaliyyətsiz qalmadığı az saylı sahələrdən biri də futboldur. Bu idman növü üzrə məşqlər və yarışlar açıq havada keçirilir ki, bu da Nazirlər Kabineti yanında operativ qərargahın tətbiq etdiyi qaydalara uyğundur. Ancaq bu idman növündə də sərt karantin dövrlərində fasilələr olub. Fevralın 1-dən karantin rejiminin yumşaldılması uşaqların yenidən yaşıl meydanlara qayıtmasına səbəb olub. Böyük həvəslə məşq edən az yaşlılar hazırda müəyyən bərpa dövründən keçirlər. Onların əvvəlki formalarını bərpa etməsi üçün isə məşqçilər səylərini davam etdirirlər. Əlbəttə ki, uzun fasilə ola bilər problem yaratsın uşaqların sağlamlığı üçün, amma biz onların hər birini fizioloji prosesləri, bədən orqanizmdə gedən proseslərin hamısını nəzərə alıb ona uyğun məşqlər veririk. Fiziki durumda, texniki durumda biraz problemlər var idi. Aradan qaldırmağa çalışırıq. Haradasa 2 ay ərzində komandamız tam bərpa olacaq. Yoldaşı görüşlər keçiririk. Uşaqların oyun praktikasının artımı üçün haradasa az vaxt ərzində bərpa edəcəyik. Uşaqlar da olduqca istəklidirlər. Uzun müddətdir sevimli məşğuliyyətlərindən uzaq qalan az yaşlılar hazırda arzuladıkları məşqin sevincini yaşayırlar. Onlar bu dəfə futbolun sirlərini daha həvəslə öyrənirlər. Bəli, mən özüm şəxsi çox darıxmışdım. Hələ 2 dəfə karantinə düşdü. Onda mən elə bir ki, həmişə həyətə düşüb özüm üçün məşq eləyirdim. Eləcə daşlar qoyurdum, vururdum qapıya. Yaxşı ki, həmişə duel yirdim ki, futbolumuz tez açılsın, tez zamanda açılsın. Bundan sonra pandemiya səbəbindən yaranacaq hər hansı arzu olunmaz fasilə uşaqların gələcək karyeralarına mənfi təsir göstərə, hətta onların futbolçu kimi itirilməsinə səbəb ola bilər. Ona görə də uşaq futbolunda çalışan hər bir şəxs bu məşqlərin davamlı olmasını, AFA-nın bayrağı altında keçirilən aşağı yaş qrupları üzrə liqaların qısa zamanda başlamasını arzulayırlar.